Daha rahat var. Hekim bak. Hekim. Tanış terbiye. Murat, terbiyesiz sensin. Terbiyeli sana canım. Da şan veriyorlardı. Akladın olsun. Beni ben de sana şan olsun akladın. Ben akladım yerim ben. Ben şan akladım akladın yerim ben. YouTube'a da dönüş çeksin. Onun canımızda. Buna ben şeker olar derece çeksin. Biz yani kılınız mı var ki sen? Ola pol pol mani mani. O ki gençlik mani mani. He. Güler sana çalmasın. He. Kim? Korkunsa
korkuyorsun? Ay, sen mi korkuyorsun? Ben çıkacağım. Ben korkuyorum. Neden korkuyorsun? Ben korkuyorum. Salatsın. Babamız başka asılsın. Siz de salat yapma. Dansın baba. Niye Süleyman Bey'in ki 4 aylık? Gel su bu tabi canım. Ben şu an 4 aylık hardan hamileyim. Hardan. Hardan değil ki 4 aylık hamileyim. Kim kim sen? Beni hiç duraz görme. Bala görme. Eğer benim kardeşim falan. Sen bu yaşta. Bu yaşta. Sen hep bağlayacaksın. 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 Ne bilirsin? Ben yiyeyim ya. Bir karı belki de aşk geldi oraya. Ay yerine. Şu an böyle. O şu an böyle hücum var. Şu an böyle. Ya ne lazım? Ayar bak. Bu ne lazım? Ne bileyim ki? Ne diyorsun? Bağcı. Sen Melikim diye. Bir olsun anam bağcı. Almatmayayım. Allah'ın da olsun. Dayanılmadı bu dakika. Daxili şehrin ayı. Özde ben gazi anasıyım. Benim hal hazırda oğlum çalış. Özde şahsi cimi pulun. Bak daxili şehrin nazirliğine çıkacağım sen. Böyle şey olur mu ki? Ben getireni dövmelidirler bunlar, getireni vurmalıdırlar. Ben vurdular, getirdiler, kətdə dağıtdılar, döydüler. Baxan olmadı ama benim şahidime bakılacağım. Çağır, xahiş edirəm çağır. Bir derman da tapma. Görməyəm 63 yaşım var, mən kənd sakiniyəm, mən məhkəməyə qulaq asmağa gəlmişəm. Mənim günahım nədir, bilmək istəyirəm. Bunlar qol çamaqdıqdır. Hakim də deyir, get polisəm, ilədim də qədər çağırın. Çağırın mənim, ekspertə gedəcəm, onun cıynaqları, murdar cıynaqları mənim. Mənim rəyim xəstədir, həkim, hələ kağızlarım da var, onları da gətirəcəm. Allah bizi qanun edəsin. Düz daxil işlər nazirliyinə çıxmışdır. Nəyinə lazım imiş, gözəl vermiş təhsildir, uşaqlıqdır. Yox, mən kənd sakiniyəm. Mən arvada var, sən indi yaşındır, nədir? Mən sən qancı, camat şeyə çıxaması sifətin var, sən gəlin vurursun. Sən kimcən ki, maşillə vurursun. Deyil, subuk eləyir. Subuklar var, o qoçuların da dizi yerə gəlicək, az qalıb ömürlərini qoçuların. Qoçular da izə çıxacaq. Görün bunların arxasında duran hansı qoçulardır. Bunlara böğürü, volya verir. Uşağın itib, kimici məhkəmənin dinlə qulaq at, gedə axırda nə olacaq? Sənin uşağın yanıb, bizim də birimizdə gedir, bir kəndin adına ləkəsiniz. Qara ləkədirlər ola kəndin adına. Hələ danışmıyorum, dinmiyorum, dinmiyorum. Görün mənim hərəkət. İnan Kərimov da bizdən arıq ki, həqiqətən həqiqətlər üzə çıxacaq. Hərçənd ki, bugünə kimi bir çox həqiqətlər gizlədilib. Və bu barədən biz həqiqətlərin üzə çıxması üçün ədalət gözləyirik və biz ilkin azadlıq tələb edirik. Biz ilkin azadlıq tələb edirik. Azadlıq bütün insanlardan xahiş edirik. Azadlıq tələb edirik. Biz məhkəmələrdən həqiqətin üzə çıxması üçün, həqiqətin üzə çıxması üçün ədalətli hökm gözləyirik. Sizdən rica edirik ki, cənab prezident, bizim səsimizi yetərsiniz. Artıq bu saxtakarlıq yetərincədir və imkan vermirlər ki, həqiqətlər üzə çıxsın, amma ümidimiz yenə çoxdur. Biz adlı azadlıq tələb edirik. Azadlıq. İlkin azadlıq. İlkin azadlıq tələb edirik. Azadlıq. Çox sağ olun. Kendinin derdine kalsın. Heç kim öldürüp kapısının ağzına meyit turlamaz. Bunu planlı şekilde polisler eləyir. Şirzə Dəskərov eləyir. Bu beladan yalnız o qutara bilər bizi. Çıkışlar yetinmiyor. Şimdi həmin işlə əlaqəli olduğuna görə dövlət qamçısı da bunları təşkil edir. Təqdim olunması bu birbaşa saxtalıq olub da göstəricisidir. Bunun o tərəfi bu tərəfi yoxdur. Təsəvvürlə meyitdən 30 mil qan götürürlər. Özdə hemoliz və paraşok şəklində qaynamış şəkildə. Meyidin yandırılmasına götürəndə bəli ekspert düzgün rəy verib. 30 mil qan götürüb ürəyindən qaynamış paraşok şəklində. Yəni ona hemoliz vəziyyət deyirlər. Sonra necə olursa ekspertlərə qan təqdim olunur. Özdə bir neçə qanlar, bir neçə flakonlarda. Amma bir ekspertdə hətta 80 milli, yəni 30 millidən 50 milli artıq qan təqdim olunur. Bu qan kimindir? Kimindir bu qan? Bu qan açıq-aşkar cinayət işincə düşüb. Ha, kimindir? Kimindir mən sizə deyim. Mən biz şübhələməyə tam da haqqımız var. O qan nə vaxt götürülüb? 24 fevralda. Cinayət işincədə də var. Bununla dair Şərif Quliyevin, yəni Nərmin Quliyevin atası Şərif Quliyevdə ailəsinlə bərabər video çəkiliş ediblər və deyiblər biz Bakı şəhərinə çağırdılar və biz qan analizi veririk, deyirlər səhvli ola bilər. Bu biz də biz də düşünürük ki, o qan Nərminə deyil, digər bazılarına məxsusdur. Niyə? Orada Nərmin Quliyevanın, belə deyin, Nərmin Quliyevanın şəxsiyyəti təqdim o təsdiq olunmayıb deyin kayla bağlı. Təsdiq olunub ki, bu Şərifin qızıdır.
Bu cür təsdiq olunub. Digər halda o birisi qızlar da Şərifin qızıdır axı. Ola bilməzmi başqa qan olsun? Şübhə var. Niyə şübhə var? 80 milli qanı özgün göstərir. Bunu qaçırmaq qeyri mümkündür. Yəni bu qədər Azərbaycan Respublikasında bu qədər belə bilim saxtalığı görməmək və onu biz ifşa eləmişik artıq. Görməmək. Bu artıq və bunu görüb cavab verməmək. İnan Allaha bu artıq belə deyim də sonra da deyirlər ki, əgər belə bir hal baş versə biz neyin? Biz neyin eməli ondan sonra? Biz hara getməli? Biz prezident aparası qarşısına buna görə getdik ki, cənab prezident, bax bu məmurlar saxtalıq edirlər. Bizim bu cinayət işlə bağlı əməkdaşlıq edən bu prokurorluğun gördüyü fəaliyyət göstərən məmurlar açıq şəkildə ciddi saxtalıqla edib. Nə ilə bağlayıb? Ümumiyyətlə, mən sizə deyim də, bu cinayət işlədən ibarətdir. İlkindən aldıqları zordan ifadə, bunu özü şahid oldunuz, işin faktiyallarının üstə düşmür. Onun iki dənəsini təsdiq edeyim sizə. İlkinə alınan fərzi zora deyir, 6 gün öldürmüşəm, ekspert deyir, arkadaş bu 4-5 gün qabaq öldürür, 3-4 gün qabaq. Zarun verişində isə 4-5 gün qabaq olduğu və dəmir alətlə vurulduğu göstərilir. Yaxşı, onda bu ifadə ilə bağlı müstəntiq niyə yerinə dindirən vaxt sual vermir? Digər tərəfdən, ilkindən alınan ifadə ilə bağlı, başına dəyən zərbələrlə bağlı, bilirsiniz də məhkəmədə də ifadə verir ki, mən zərbəni ona görə dedim ki, 4 gün sonra, nərimin basılanan 4 gün sonra ifadəsində göstərir ki, başına bir daş vurmuşam. Niyə? Çünki həm vəkillər dedi, çıxışında deyib ki, televizora deyiblər ki, başına zərbələr çıxışdır, polis şöbəsində televizora deyişmişəm. Həm də mənə Kamal Quluzov istiqamət verir ki, həyatınızdan qan tapılıb, daş tapılıb. Mən də deyir, ifadə verərkən, gələndə ilkin özü danışacaq, son məhkəmə olacaq yəqin ki. İfadə verərkən canımı qurtarmaq istəyirəm bunlardan. Axı məni öldürürlər. Heç bu cinayət mənim boynuma qoşdular. Mən canımı qurtarım bunlardan. Onun məqsədi heç bugünkü də gəlib çıxacaq. Respublik bütün insanların onun bu cinayət etmədiyini düşüncəsi onda yox idi. O düşünürdü ki, heç bir canını qurtarsın. Nə deyirlərsə inandırsın. Hətta belə bir ifadə işlətdi ki, mən çalışırdım inandıram ki, onlara heç bu cinayətmə eləmişəm, əl çəkin məndən, işgəncə verməyin. İndi siz məhkəmədə nə istəyirsiniz? Əlbəttə ki, ədalət. Ədalət. Biz respublikamızın ədalət istəyirik. Respublikamızın məhkəməsindən ədalət istəyirik. Biz buna görə bunun ədalətdən qaçmaq qeyri-mümkündür. Bugün əgər məhkəmə ilkinə həbs verəcəksə, bu gecə tez var. Zaten bu vəkillərin çıxışı artıq neçə aylardan bəri hazırlanmış çıxışdır. Və orada siz təsəvvür edin, o qədər açıq şəkildə, o qədər neçə şəkildə yazılıb ki, o çıxışlar. Hətta o çıxışın üzərində iki vərəqli mündərizat belə yazılıb. Mündərizatda belə proseslər arzıl yazılıb. Məsələn, ilk çıxış, ilk 3-dən 14-ə qədər səhifə. İttiham haqqında yalan daxil edilmiş yalan məlumatlar. 4-dən 14-ə qədər. Görün, nə qədər böyük yalan məlumatlar daxil edib. Biri var ki, toplanmış sübutlar var. Tapıl saxtalaşdılar. Bu başqa məsələ. Bir də var, məqsədli şəkildə yalan məlumat daxil edib. Yalan məlumat. Bu artıq həqiqətən də bugünkü günümüzdə, bizim bu vəziyyətimizdə bu halı görməmək və bu halı görüb susmaq doğrudan da dövlətimizə xəyanət deməkdir. Bunu mən düşünürəm ki, bu ittihama daxil edilmiş yalan məlumatlarla bağlı ciddi şəkildə tədbir görülməlidir. Bu artıq qanunsuzluqdur. Bu artıq kimlərsə qorumaqdır. Mən sizə bir faktlar deyim. Mən sizə biz birbaşa ədalət gözləyirik. Mən sizə bəzi şeylər deyim. Sadəcə olaraq mən məhkəmə gedən vaxtı öz suallarımı qeyd elədim. Sadəcə olaraq. Baxın. Sadəcə ittihamlam. İlkin yoxdur. Əsas yoxdur. Sonra da evladlıq. Bu inandırıcıdır. İlkin vəziyyətini görürsüz də. İlkin bilmirəm ki, evladlığa götürmək olmaz. Bilirsiniz. Mümkündürmü? Mümkün deyil. Digər tərəfdən. Bu ümumiyyətlə bu cinayət təsadüfi baş vermişdir. Bunlar da ittihamın gəldiyi qənaətə görə təsadüfi baş verib. Sizcə bu boyda belə bir insan oğrunması, belə öldürülməsi, belə bu təsadüfi bir, yəni təsadüfən ilkin uzaqdan gördü ki, Nərimin Quliyeva gəlir və təsadüfən onun ağına uğramaq keçdi. Belə bir düşüncə inanırsınız. İnandırıcıdır insanlar. Qeyri-mümkündür. Qeyri-mümkündür. İndi gəlib başqa məsələ, başqa məsələ. Nərimin Quliyeva itən günü icazə aldırılmışdı. Niyə icazə aldırılmışdı? Sual verən yoxdur. Nərimin Quliyeva niyə göndərilmiş Qudalan öz atası gələcəyi halda? Sual verən yoxdur. Nərimin Quliyevanın ən ciddi məsələ budur. Nərimin Quliyevanın gec gələcəyini düşünüb atası nədən narahat olub böyük bacısını göndərmişdi? Cavab verən yoxdur. Soruşan yoxdur. Amma cinayətkarlar niyə qoruyurlar? Başa düşürəm, bu suallarla bağlı hər şeyi üstünü tapa bilərlərmi? Tapa bilərlər. Kimlər qorunur? Əlbəttə ki, ciddi faktların açılması üçün bu suallar verilmir. Bu bir başqa. Digər tərəfdən. Axı bacısı gəlib deyir ki, ata, mən gələni göndərdiyin yerdə bacım yoxdur və məni yolla sarı taksi mindirib aparmaq istəyirdi. Düşünün, insan nə etməlidir? Axı 10 dəqiqə, 1 saat qabaq narahat olub axı bu insan. Axı nədən narahat olub? Və bu pis xəbərdən sonra niyə rahatlaşıb? Acaba ona normal bir cavab lazım idi mi, yoxsa hər hansı məlumat öyrənmək lazım idi mi? Niyə sakit durub? Bu da birbaşa onun göstəricisidir. Burada çox şeylər gizlədilir. Digər tərəfdən, saat 6-da həmin ev, 2 saatdan sonra həmin evə gedib yeyib içməyə gedirlər. Amma heç kimlə soruşmurlar ki, heç anası soruşmur ki, ay qardaş, mən sənin evinə qızımı göndərmişdim 3-4 saatdan qabaq. Hətta ondan sonra böyük qızımı da göndərmişəm. Mənim böyük qızım sarı taksi mindirib aparmaq istəyirdi. Və mənim kutkam yoxdur. Mən kutka nə ilə gedim? Ümumiyyətlə, o kutka nə məqsədlə dəyişdirilmişdi? Kutkası yox idi, ona görə dəyişdirilmişdi bir gün qabaq. Yoxsa hansı məqsədlə dəyişdirilmişdi? Kutkası var idisə, niyə dəyişirdi? Yox idisa, hansı kutka ilə ciyər axşam çöldə soyuq havada keçirilir? Hamı bilir bunu. Çöldə soyuq havada kutka geyinmək lazımdır. Ya o kutka hara getdi onda? Necə getdi? Bununla bağlı cinayət işin içində, inanın Allaha, bunu normal insan düşündüyü halda
prokurorluqla bununla bağlı müstəntiqlərlə bağlı bu valideynlərə bir dənə də olsa sual verilib. Hətta sual verməyə qalıb bir tərəfə. Şərif Qulun evindən tapılan qanlı alt paltarı gizlədilib. Açıq-aşkar məhkəmədə görsəndir. Bunu hamı gördü. Şərif Qulun evindən üzündən, bəli, sırğa hardadır? Tamamilə haqlısınız. Düzdür, Şərif Qulun evindən tapılan bıçağın üzərində cinayət işinsə tikilib bu. Tüklüb bıçağın tükü yoxa çıxarılıb. Və Şərif Qulyevanın topa şəklində həyətindən tük tapılıb və orada qeyd olunur ki, Şərif Qulyev dilinlə deyir ki, mənim qızıma məxsusdur, 3-4 gün qabaq saçını düzəltmiş və onu evdə saxlayırdıq. Əvvəla niyə saxlayırdın? Bu başqa sualdır, özün bilərsən. Amma sonda deyirlər ki, ekspresiyada, tükün kimə məxsus olduğunu bilmədik. Necə bilmədin? Necə bilmədin axı? Sən bunu niyə bilmədin? Bəlkə Nərmin Qulyevanın saçıdır. Oradan tapılan bıçağın üzərində tük Nərmin Qulyevanın tüküdür. Oradan tapılan alt qanlı alt paltarı onun paltarıdır. Niyə bilmədin axı? Nə üçün araşdırmısan? Digər tərəfdən gəlin təsəvvür edin ki, ümumiyyətlə mən digər tərəfləri Şərif Qulyevlə bağlı verdiyiniz də qızın atasının, valideynlərinin verdiyi yalan ifadələr bura yox bura qədərdir. Bunu görmək mümkün deyil. Görmək qeyri-mümkündür. Bu ifadələrə davamiyyətli olaraq saysız hesabsızdır. Və bunların hamısı da gizlədilməsinə xidmət götürür. Hətta meydin tapıldığı günün sabahsı günü Şərifin video səs yazısı var bizdə. Səs yazısı var. Və videoda da özü təsdiqlədi. Özü məhkəmədə təsdiqlədi ki, polis rəisi məni göndərdi, lapat qaldı və gəldi oraya qazdıq. Niyə axı? Hamı qazma protokolu. Təsəvvür edin, görməsə bura aydınlıq gətirirəm. Bizim müvəkkillər prokurorluğa məlumat verir ki, ay prokurorluq, polis rəisinin bu qədər indiyə qədər saxta əməllərini görmüşük. Bu qədər faktlar var və polis rəisi meyit götürülən bir gün sonra yeri qazıbdır. Görün nə edirlər. Siz təsəvvür edin, siz Allah bura diqqət verin. Aradan 5 ay keçəndən sonra gəlirlər prokurorluq. 3 dənə polisdən ifadə alırlar ki, bəli, biz o yeri qazmışıq. Amma bizə istintaq əməliyyat tədqiq tapşırığı verilmişdi. Ona görə qazmışıq. Qardaşım, birinci prokurorluğa biz məlumat verəndə, o yer həqiqətən prokuror tərəfindən məlumat verilmişdirsə, niyə bizə dərhal deyilmirdi ki, bəli, onu tapşırıq biz vermişik. O cinayəti araşdıran müstəntiq, baş müstəntiq. Hər şeyi addım addım bilir. Niyə demir ki, ay vəkillər, stop edin. Biz onu biz göndərmişik. Niyə gedib ifadə alırlar? Deməli, bilmirlər qazıntısını. Və qazandan sonra sən deyirsən ki, 3 polis doğrudan da Şərif də hər yerdə elan edib, bax, həqiqətən qazmış oranı alt üst eləmişik. Ondan sonra bunu gizlətmək məqsədində 3 polisdən alınan ifadə ilə ki, güya altdan çıxa biləcəksən, yaxşı, elədirsə, səndən prokurorluq tərəfindən verilmiş tapşırıq, əməliyyat tapşırığın protokolu hanı? Bəlkə bilərdin, hanı protokol yoxdur, hanı sənin hal şahidin, elə hal şahidin qalsın, bir də protokolun özü yoxdur belə. Deməli ki, burada bir çox şeylərə, məqamlara, belə deyim, gizlədilməsinə xidmət göstərib. Digər tərəfdən, mən hər şeyi qoyuram bu tərəfə. Biz bunu gücünə kimi Azərbaycan Respublikasında həm insanlar, həm hüquqşünaslar, həm hüquq müdafiəçiləri, elə bir insanlar demək olar ki, biz xatırladığımız yoxdur ki, qapısını döyməyək. Hamının qapısına getdi ki, bu cinayət işini açıq göstərək. Və şahidisiniz ki, bugün vəkilimiz də məhkəmədə çıxış elədi ki, xahiş deyirik sizdən video görüntü ilə qoy çəksinlər. Razılaşmadı məhkəmə. Yəqin ki, məhkəmənin öz biz düşündük iqtidarına deyil, foto şəkilləri icazə verildi. Bugün buna da şükür, təsəvvür edin. Yaxşı, bu boyda faktları biz ortaya qoyandan sonra, bu boyda qapıları döymüşük. Bu cinayətlə bağlı bütün materialları əlləri özümüz paylayırıq. Bütün faktları ortaya qoyuruq. İlkin cinayətkar olmuş olsaydı, və bizim də az çox, siz də bütün insanlar da bilir ki, az çox xırda da olsa bir düşüncəmiz var, məntiqimiz var. Bu əməlləri niyə edirdik? İlkini fiş etmək üçün? Əlbəttə ki, cinayət üçün açıq şəkildə ortaya qoyulması üçün. Amma bunu niyə qoymurlar? Bugün Şərif Qulyev özü məhkəmədə keçən dəfə də video çəkilişindən bağlı etirazını bildirdi əvvəllər. Niyə axı? Niyə? Nə üçün? Nədən qorxursan? Axı sən bu yalan ifadələri niyə verirsən? Əgər sən həqiqətən də cinayətin açılmasını istəyirsənsə, nədən yalanlardan qaçırsan? Niyə yalanlar danışmağa məcbursan? Nədən? Nədən? Bu acaba bu yalan həqiqətin üzə çıxmasına xidmət göstərir. Hamımız bilirik ki, yalanları iş eləmək həqiqətin üzə çıxmasının göstəricisidir. Bu həqiqətin çıxması səni niyə qorxudur axı? Hansı halda qorxuda bilər? Əgər bir istənilən bir canlının öz yaxını bir gün ilkin həbsdədir, görürsünüz biz çəkdiyimiz zülmləri. İlkin yetərincə yaşı da var, yetərincə başı da var, ağlı da var, amma ona rağmen biz zülmə susqunura bilmirik. Allah göstərməsin, ilkin barmağını kəsirlər. Biz əlbəttə ki, daha çox, biz məlumat almışdıq, bir də indiyə kimdə o qədər ilkin barmağını oynatmaq istəyirlər. Biz o çıxdıq hamısını deyirdik, çünki vəziyyət nədir? Abi, mən başa düşə bilmirəm, bu boyda cinayət baş verir, bu boyda evlad öldürülür və bundan bağlı faktları sən gizlətməyə xidmət göstərsən. Niyə axı, niyə, nədən? Sənin əlin varmı burada, ona görəmi? Nədən? Nədən? Bu günlər üstümüzə düşürlər ki, siz vaxtilə hamilə ilə bağlı danışıq eləmişsiniz. Bəli, biz aldığımız məlumatlarla bağlı demişik. O qədər məlumat demişik. Və üzr istəyirəm. Aldığımız məlumatla o qədər məlumatlar demişik ki, bunun hamiləlik məsələsi deyə özə deyək ki, hardan bilirdin? Mən başa düşə bilmirəm. Siz təsdiqləyirsinizmi ki, bu ifadə, bu səslənən fikirlər doğrudur? Siz təsdiqləyirsinizmi? Niyə deyirsiniz, hardan bilirdiniz? Bu həqiqət idimi görəsən? Sizin öz yanaşmanız belə bizi narahat edir artıq. Artıq bizə ipucu verir. Hardan bilirdiniz? Hər yerə deyir, hardan bilirdiniz hamilədir? Doğrudan da hamiləm olubdu. Əgər hamilə olmayıbsa, meydin bu şəkildə öldürülməsi, yandırılması, zülüm verilməsi səni narahat eləmir. Bir dənə quru söz
belə deyim, yanlış bir söz səndə rahat edir. Yox, sənə tapşırıqlar verilir ki, susma. Ən azından sən hara əlini atırsan sonra iş olunur. Veteranlıqla bağlı, indiyə qədər yadca düşürsə, cahiləmə car çəkirlər. Atam veterandır, flankəs veterandır, yoldaş, mən veteranam. Məlum oldu ki, cinayət işincində veteran deyilmiş, Ferrari-miş. Ferrari-miş cinayət işincində var. Sonradan da veteranlıq verilir. Ondan sonra ağızları yumuldu kəsildi. Niyə axı, niyə? Kimlər təşkil edir bunu? Bugün özü də bilirsiniz ki, veteranlıq almaq üçün bizim əsgərlərimiz əziyyət çəkir. Necə oldu bu veteranı aldı? Digər tərəfdən. Şahid oldunuz. Bizim çəkiliş, bizim kənddə 4-5 gündən qabaq kənd camaatı yığışdı. Orada olan proseslərlə bağlı məlumat verdi ki, aşı, mənim özümün evladım şahid olub, digər tərəfdən də bir evladımın həyatına orada topdan problem yaranır. Mən müraciət edirəm, mənim evimi təmir edəmirlər. Şərfin evini niyə təmir edirlər? Top düşmədiyi halda. Səbəb nədir? Bilirsiniz niyə? Çünki ev təmir olunub, əvvəlki videolar var, sonrakı videolar. Bu iş olunub. Amma indi kim təqdim bunu artıq qaça bilmirlər. Necə eləmərdilər? Gəlin göstərək ki, bunu dövlət təmir edir. Niyə? Çünki top düşüb. Hani top düşməyə baxsan? Niyə yalan danışırsan? Top yox da ora mərmi düşməyib. Yaxşı düşübsə də qıraq evlərini yoxlamırlar. Axı şəhid anası deyir ki, mənim evlərim də orada yaşayır, evdə uçurundadır. Niyə düzəltmirlər? Kimlər edir bunları? Kimlər bu cinayəti qoruyur? Şirzad Əskərov. Niyə bu cinayətləri bu saxtalığa əl atıb? Təsəvvür edin ki, ən ciddi faktı deyim sizə. Bu təsadüfi deyil. Bu məqama xahiş edirəm siz diqqətlə fikir edin. 6 yanvar günü meydin tapıldığı günü. Valideynlər ifadəsində var, məhkəmədə ifadə verirlər. Səhər-səhər gedirlər polis şöbəsinə və ikisi də orada olurlar. İkisi də. Deyək təsadüfüdür. Biz qəbul edək bu təsadüfüdür. Hər ikisi ifadəsində var. Biz inanaq ki, təsadüfüdür. Yetərincə 3-4 saat müddətində göstərilər orada olur. Və geri qayıdırlar evlərinə. Evlərinə qayıdan Çoskov buna deyir ki, Emin adında Çoskov. Və deyir ki, polis rəisi yenidən sinifə gələcək. Hə, gələr, nəsə yaqın ağlına düşüb, nəsə soruşmayıb gəlib. Məhkəmədə soruşuldu, onu gizlətməyə çalışırdılar. Soruşuldu ki, polis rəisi anası gizlətməyə çalışırdı xüsusən. Dedilər ki, ay Anurə xanım, polis rəisi sizə gəlmişdimi? Zorla axırda atasının ifadəsi bax ərinin. Yeri bəli gəlmiş. Niyə gəlmişdi? Cavab vermək istəmir. Aynur xanım, suala cavab verin. Niyə gəlmişdi polis rəisi sizə? Polis rəisi sizə gəlmiş, uşağınızı niyə axtarmırsınız? Ha, bu belə şey. Polis rəisi, o boyda rayonun polis rəisi, səndən 2 saat bundan qabaq polis şöbəsində səndən görüşüb və sonra gəlib sənə evdə deyir ki, sizə uşağınızı niyə axtarmırsınız? Əsəbləşdilər. Hakimlər əsəbləşdi, vəkillər əsəbləşdi. Necə ola bilər? Düzünü danışın. Axırda zorla sıxılmış vəziyyətdə qalanda sonra dedi ki, polis rəisi bizə soruşdu ki, uşağın tanınmaz halda olarsa hansı əlamətlərindən tanıyarsınız? Bu açıq-aydın göstərilmirmi ki, artıq polis rəisi bilir ki, uşaq ölübdür və tanınmaz haldadır. Bunun göstəricisi deyilmi? Onun göstəricisidir. Sən hardan bilirsən uşaq tanınmaz halda olacaq? Axı meyit tapılmayıb, heç bir iş haqqında məlumat yoxdur. Ayrıca 6 yanvar günü Şirzad Əskərov onları yığıb, mən düşünürəm onların evlərinə gəlməyə valideynlər üçün olub. Yığıb, Lətifgilə gedib, hansı ki qız o evdən axınca evdə olubdur. Ora gedib bütün qohumları yığıb ki, orada deyib uşağınız tanınmaz halda olsun, nəyindən tapılarsınız. Orada da Mehriban xanım Əliyevanın, hörmətli Mehriban xanım, sizə qarşı sizə yazılan 3 yanvarda məktub var ki, anası tərəfindən uşağımı tapın. Siz də ona geri dönüş etmişsiniz dərhal, operativ olaraq və bunun tapılması haqqında polis şöbəsində tapşırıqlar verilibdir. Və həmin polis şöbəsində məhkəmədə də bildirdilər, anası da bildirdi ki, həmin o Mehriban xanımın uşağın tapılmasıyla bağlı ciddi tədbirlər görülməsi haqqında məktubu verilib və həmin axşam da bunlara sakitləşdirdilər, uşağınız tanınmaz halda olsa, hansı əlamətlərdən tanıyarsınız, sualları verilib və valideynlərə deyilib ki, bizim uşağın əyində qırmızı kutqası var, yaşıl ayaqqabısı var və ağzında iki diş yoxdur. Əskərov, məhz Şirzad Əskərov tərəfindən, heç kim meyit tanımadığı halda deyilir ki, hə, bunun kutqası və ayaqqabısında Nərmin Quliyevadır. Bu məsuliyyəti kim götürə bilər üzərində? Kim götürə bilər? Düşünün, valideynlər gəlmir. Ana ümumiyyətlə həmin yerə gəlmək istəmir. İstəmir, qoy, istəmir ümumiyyətlə. Öz ifadəsində deyir ki, mən başqa yolla getdim. Bu özü bilər, öz Allahı bilər. Bu bizə maraqlı deyil. Əlbəttə ki, bizə maraqlıdır, amma deyək ki, özün bilərsən. Mən bunu normal saymıram. Qeyri-normal, mən öz düşüncəmdə deyirəm. Digər tərəfdən, keçək Şərif Quliyevə. Gəlib hadisə ilə uşağına baxmaq istəyir. Uzaqdan, deyir, mən yaxınlaşdım 1-2 metr məsafədən, ağzında dişin, göstərir yuxarıda bir dişinin olmadığından və qırmızı kutqasından və yaşıl ayaqqabısından 11 yanvarda bu ifadəni verir. Nərmin Quliyevə baxılandan sonra təsdiq edir ki, mən onun ayağındakı ayaqqabıdan, əynindəki qırmızı kutqadan və ağzındakı dişindən tanımış mənim qızımdır. Təsdiq edir ki, mən onu sifətlə tanımamışam, əlamətlərindən tanımışam. Bu da təsadüfidir mi? Şirzad Əskərov gəlib günorta soruşur. Ümumiyyətlə səhər-səhər görüşmüşdülər. Bu plan olub artıq. Günorta gəlib yenə qohumlar üçün bu artıq ssenari qohumlar üçün təşkil olunub. Qohumları inandırmaq üçün və axşam da o cür meyit tapılır və Şərif Quliyev deyir, mən yuxarıda bir dişin olmadığını görürəm. Ekspert rəyinə deyir, meyidin yuxarı dişləri yerindədir. İndi keçək başqa məsələyə. Biz meyidin o meyidə olmasından bağlı faktları ortaya qoyduqmu? Qoyduq. Qan qrupundan faktları qoyduqmu? Qoyduq. Yetərincə ölçüyə qoyduqmu? Qoyduq. Hər şeyi qoyduqmu? Şərif Quliyev ondan sonra çıxır efirdə. Fevral ayında. Və deyir ki, videolar var. Mənim qızım buradan yuxarı yanmamışdı və sifəti salamat idi, özüm sifətindən tanıdım. Bu qədər yalan.
Bu kadar ağ yalan, bu kadar evladı bu şekilde düşmüş insan kim məcbur edir ki ona çıksın efirde bu şey deyilsin? Kim məcbur edir? Özü deyirsə, niye elə deyirsən axı? Sən səbəb nədir sən bu cür deyirsən? Yox, özü demirsə, kimler məcbur edir buna? Axı sən cinayet içində şəkillər də var ki, görsənir ki, meydin sifət yanı. Bunu hamınız görmüşsünüz. Bunu hamınız görmüşsünüz. Bizim kanal açacağıq və orada biz kommersiya məqsədindən deyil, məlumat xarakteri olaq və kanalın adında cənab prezidentə haqların həqiqətin çatması üçün ilkinin şərləndiyini göstərən faktları uğratıb bu cür kanal adını qoyacaq. Həqiqətlərin cənab prezident çatması üçün açılan kanal. Bu cür qoyacaq. Gələn həftənin 5-ci günü, ayın 2-si saat 2:00. Mən bir də 2 dənə üzr istəyirəm, bir iki dəfə faktları deyim. Baxın, hər şeyi qoyuram qurağa. Hər şeyi qoyuram qurağa. Mən sizə bir faktlar deyim. Yaxşı, deyək ki, hər şeyi qoyduq bunun ilkinə. Başqa suallar verirəm. Mən sadəcə bunu deyirəm. Ümumiyyətlə bayaq dedik təsadüfi baş verə bilməz bu cinayət. İlkin bu cinayəti niyədirdi? Danışdılar evladla bağlı bir inandırıcı deyil. İlkin. Və uşaq halsız idisa, sonda dedi, az idisa, ölümü vəziyyətə çatmışsa. Axı bunun başına niyə daşla vurmalı idi? Niyə 5 dənə zərbə vurub qan çıxartmalı idi? Axı bu qədər ağıllı insandı axı bu cinayət törədib. Bu 47 gün heç kimdən xəbərsiz cinayət törədib. Sonunda gəlir qızın başına özü də əlamətlərə baxın. Qabaqdan meydin başından, qabağından, alın hissəsindən. Sağından, ənsə hissəsindən, solundan, arxasından. Ay bu meyit nətər olub ki onu qaldır belə vur. Yaxşı boynunu dalına qatda belə vur. Bu necə ola bilər? Hansı məntiqə çıxaraq bu? Bu onu göstərir ki, eksperiyyəndə göstərib, meydi zərb alarkən hərəkətdə olduğunu göstərib ki, əli qolu bağlı deyil. Hətta meydin pi qatının normal olduğu da göstərib. Bu demək, meydi açsız qalmayıb. Bunu açıq şəkildə eksperiyyəyə hər şeyi göstərdi. Sən bunu zorla ilkin üstü atmaqda bir dənə məqsədin ola bilər. Bir dənə məqsədin. Cənab Prezident, 8 yanvar, əvvəla Mehriban xanım sizə tələb edib ki, cinayət üçün açılsın. Şirzadəki o pensiya çıxmaq ərəxəsində idi. Cinayətin açılmış kimi göstəriblər və ondan sonra da Cənab Prezidentin 8 yanvarda verdiyi qərarla bağlı haqlı olaraq, bəli, dövlət başçısı olaraq tapşırıq verir ki, açın. Amma demir ki, 70 gün açsın insanı, öldürün. Ondan sonra ilkin üzərinə bir senari qururlar və öz cinayətlərini gizlətmək üçün bu adımlar atırlar. Və bir şey faktı deyim sizə, hamımız bilirik ki, mərhum Heydər Əliyevin vaxtında da bu hal baş verib, eyni bu haldan biri baş verib. Cəmal Əliyev adına bir şəxs olubdur. Cənab Prezident tapşırıq verib ki, iş açılsın və günahkar tapılsın. Və özü çıxıb Cənab Prezidentin, yəni mərhum Heydər Əliyevin efirə danışır ki, mən dedim plan polis səhəsinə gedin cinayəti tapın, demədim bir günahsız insanı aparın polis şöbəsinə, döyün və onun öldürün və bu cinayəti onun başına qoyun, boynuna qoyun. Və deyir, mən özüm bunun üstə düşəndən sonra əsl cinayətkarlar tapılıb, Cəmal Əliyevə bəraq, yəni artıq ölümündən sonra günahsızlıq təsirə çıxıb. Təsəvvür edin, görün, təsəvvür edin. Bugün mən hüquq mühafizə sistemlərindən bir vətəndaşam, mən demirəm hamısı bilər, əstəğfurullah. İçində vicdanlı insanlar da çoxdur. Amma bir dənə, iki dənə hüquq mühafizə orqanı içində vəzifəli şəxslərin atdığı addımlar digər insanlara böyük mənada ləkə gətirir. Bugün Şirzad Əsgərovun atdığı bütün saxtalıqlar üzə çıxıbdır. Bütün saxtalıqlar. Ümumiyyətlə, araşdırılsın görə 2019-cu ildə Tovuz ayında hansı hadisələr baş verib, hansı tədbirlər keçirilib, qız hansı məqsədlərində uğranıb. Bunu niyə araşdırmırlar? Qan qrupunun gizlədilməsi nəyə xidmət göstərib? 4-cü qrupun 2-ci qrup olması nəyə xidmət yolu göstərib? Gələcəkdə, hər hansı bir işin üstü, məsələn, böyrək transplantasiyası gedilir bura. Ola bilərmi, həmin insanın da 4-cü qrup olub və o 4-cü qrup ümumiyyətlə gizlədilməsi üçün 2-ci qrupu kökündən kəssinlər ki, sabahlar 5 ildən sonra, 3 ildən sonra kimsə düşünsə ki, filankəs vaxt ölmüşdür, vaxt onun qan qrupundan filankəsin qan qrupusuna düşür. Bu şübhəni belə aradan getmək üçün çox şeylər var orada. Niyə bunlar araşdırılmır? Hörmətli cənab prezident. Bütün ölkə, bütün insanlar bilir ki, bu cinayət ilki tərəfindən törədilməyir. Bütün ölkə, bütün insanlar bilir ki, bu cinayət hüquq mühafizə orqanı, Tovuz rayon polis şöbəsi tərəfindən yetərincə saxtalıq edilib. Və bu məsələ elə belə məsələ deyil. Bugün Azərbaycanın bütün bölgələrindən inan Allaha. Bizə məlumat gəlir, bizə oradan dəstək üçün. Biz, belə deyim, biz də dövlətin vətəndaşları və dövlətimizin sevirik. Mənim Allah şahidi üst bacım müəllim də üstü də yapım. Biz, mən nə müxalifət, nə iqtidar bundan bağlı bizim heç siyasətlə bağlı əlaqəmiz yoxdur. Bu günləri bizim Azərbaycan Respublikasının vətəndaşlarını, bəzi hüquq mühafizə orqanları məqsədli şəkildə öz cinayətlərini gizlətmək üçün, özü rahat yaşamaq üçün saxtalıqla bu addımları atırlar. Və bizim də, bizim son ümid yerimiz insanlar arasında sizsiz, göydə Allahdır. Allahdan biz dəstək istəmişik ki, bugünə kimi də həmd olsun Allaha, 3 il, 4 il müddətində hər şey ifşa olunub, bu həmd olsun Allaha. Burada bu cinayətlə bağlı asılmasına xidmət göstərən, yəni həqiqətlərin asılmasında öz dəstəyini göstərən insanlar da vasitəsə olaraq Allah onlardan razı olsun, bir çox materialların asılmasında köməklik göstərib. Həmçinin biz, cənab prezident ona görə müraciət edirik ki, hörmətli cənab prezident, xalqımız sizi sevir, bu məsələ ilə bağlı bir daha siz tapşırıq versəz, doğrudan da hüquq mühafizə orqanları saxtalıq eləyənlər öz
cəzasını alsa, bu artıq insanların arasında biraz da ürək rahatlığı gələr. Biraz da rahat olar ki, doğrudan da saxtalıqların qarşısını almaq üçün ölkəmizdə artıq daha da ciddi addımlar atılır. Və biz sizdən rica edirik ki, mənim atam şəxsən sizin qəbulunuza gəlmək istədi, prezident aparatına qoymadılar. Həqiqətləri isə demək istədi, qoymadılar. Bizi apardılar Fuad Ələsgərovla görüşdürməyə, orada görüşdürmədilər, onun köməkçisindən görüşdürdülər. Amma bu gün atam yenə rahat durmur ki, mən şəxsən sizin evinizin qabağınıza gəlmək istəyirəm. Bir qonaq kimi ki, mən də o da Azərbaycan Respublikasının vətəndaşıdır, mən də vətəndaşım. Həm də mənim prezidentimdir. Deyim ay cənab prezident, mənim oğlum şərlidirlər. Açıq şəkildə şərlidirlər. Mən bununla bağlı sizin evinizə gəlmək istəyirəm. Və biz bundan ümumiyyətlə ilkinin Süleymanovun kanalı açacağıq. Biz qərarı gözləyirik, hər şeyi ora yükləyəcəyik. Bütün materiallar, sadəcə məhkəmə prosesləri deyil, bütün yetərincə yükləniləcəkmi? Bütün materiallar orada, faktlar özdə hissə-hissə, çox yorucu olmadan 10-15 dəqiqəlik ora yüklənəcək hamısı. İnsanlar hansı hissədə orada hissəyə göstərir. Bu hazır artıq hazır olubdur. Hissiyə istisna eləyəcək. Bax, 3-cü hissədə bunlar göstərmişdi, 5-ci hissədə bunlar göstərmişdi. Mən də bir kəlmə demək istəyirəm ki, bu məhkəmə gedir, vəkillər ilkinin günahsız olduğunu üzə çıxardanda. Nə mara, öz də bunlardan nə qədər gələn yoxdur. Bunlara kim sərəncam verir, kim göstəriş verir, gedin orada dava salın. Ha, qoy biz dava salaq ki, bizim şuamızın günahsız. Orada sübut olun, iş o yerə gəlir ki, ilkin sübutsuzluğu, sübut olunanda bunlar hücuma keçir. Narahat olurlar, qırıcı, öldürücü. Bir nəfər yaraladılar, qolundan da polisə gedib. Bu nədir, bu nə demək olar? Valla mən bizə onu deyirəm. Mən hadi bir dəqiqə özür istəyirəm. Yadınızdansa, prokuror dedi ki, siz indiyə kimi niyə vəsadət vermirsiniz, sən neyə eskumasiya olsun? Bilirsiniz mi, biz istintaq dövründə bu vəsadəti vermişdik. Məhkəmə yerin başına da vermişdik. Hə, vermişdik, amma onu təmin edilmədilər. İndi bilirsiniz bunu prokurorun nə mənada deyil. Biz onu ona görə vermədik ki, bu eskumasiya məsələsində ekspertdə kimlər olacaq? Aysel Cavadova mı olacaq? Hansı ki, bu qədər cinayətdə bu qədər saxtakarlıq edilir. Yoxsa Seyfəddindim o bizim. Ümumiyyətlə qanı analiz eləyən özü belə olsun. İskəndər yoxdur. Yox, güvənimiz yoxdur. Özü istəyir, açılı şəkildə deyil. Bizə də, biz də bununla bağlı vəkillərlə müzakirə edirik. Bu bizə dəfələrlə təsir edirlər, qıraq vasitələrlə. YouTube kanalında trollar, İslamızada 100 kimi trollar da eyni vaxta, paralel vaxta düşdü. Deyin ki, rəsadət verin. Və biz də düşündük və bizə məlumat gəldi. Bildi ki, nəticə olmadı. Nəticə, məqsədli şəkildə yenə saxtalaşma addım atmaq ehtimalı var. Ona görə istəyirlərsə, yeterli şübhələr var. İstəmirlər ki, lafın Ərmin Quliyevi həmin meyit, həmin meyitdir. Bu fakt göstərir ki, artıq bu cinayət ilkin etmiyib axı. Artıq bizə bu yeterlidir. Xanım, iki ildir məhkəmə gedir. Bir məhkəmə başlayanda Şərifin ailəsi gəldi bir də qutaranda. Həmişə Şərif tək gəlib, qardaşınla gəlib, eləmi? Prokuror da deyirlər, savadlıdır, mükafatı var, medalı var, paqonu var, lap yaxşı. Biz söndük ki, savadlıdır. Bu kildə prokuror otdu, qulaq astı. O nətər savadlıdır, o olan faktları ortaya çıxartmadı. Deməli, o sifarişə işləyib, o savadlı deyil. Bilirsiniz? O başını rahat qov, heç vaxt heç kim belə haqsız yerdə yata bilməz. Onun da balası var. Devran gələr, vaxt gələr, onun da başına gələr. Əlbəttə ki, bu meyrəm günləri gördünüz də vəkillərin çıxışını. Faklar idi. Burada mən düşünürəm ki, inan Allaha, mən sadəcə çıxan iştirakçıların hər birindən soruşa bilərsiniz. Orada, oradadırlar, söylədilər. Hər birindən soruşmaq olar ki, o çıxışı eşidən insanlar artıqları biz olur da. Onların antin darəsini tutmuş hər şeyə qədər. Onlar artıq narahatlar ki, həqiqətlər üzə çıxıb. Bunlar narahatlar. Tamam.